Şəkidə görmə məhdudiyyətli şəxsi qətlə yetirən qohumlar saxlanılıb. Yanvarın 29-da saat 20 radələrində Şəki şəhər rayon polis şöbəsinə yaşayış olmayan bir evin həyətində şəhər sakini əvvəllər məhkum olunmuş Eyvaz Səmədovun üzərində zorakılıq əlamətləri olan meydinin tapılması barədə məlumat daxil olub. Bildirilir ki, dərhal rayonun polis və prokurorluq orqanlarının əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Təxirəsalınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində bu cinayət əməlini törətməkdə şübhəli bilinən Şəki şəhər sakini Orxan Yusifli və onun qohumu Məmmədzadə müəyyən edilərək saxlanılıblar. Rayon prokurorluğu tərəfindən araşdırma aparılır.